Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qətlə yetirilən polis Günayın dostu imiş müğənni Günay İbrahimli ötən gün qətlə yetirilən polis kapitanı haqda paylaşım edib. Günün xəbərləri olaya istinadla yazır ki, Günay Instagramda bu sözləri yazıb: Mənim dostum, qardaşım. Allah sənə gəni-gəni rəhmət eləsin. Sən çox yaxşı oğul idin. Çox heyif. Həyat çox acımasızdır.